Masallı rayon polis şöbəsinin əməkdaşları tərəfindən bir gündə 4 ədəd qanunsuz ov silahı vətəndaşlarda aşkar edilərək götürülmüşdür. Cənubun səsi az xəbər verir ki, 18 dekabr 2021-ci il tarixində Masallı rayon polis şöbəsinin əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində Masallı rayonu Köçəkli kənd sakini Orucov Famil Nifəli oğlundan, rayonun Təkdam kənd sakini Məmmədov Malik Ələkbər oğlundan, Habelə rayonun Köçəkli kənd sakini Şir Məmmədov Şamxal Hətəm oğlundan və Lerik rayon sakini Adıyev Gülbala Ədalət oğlundan 4 ədəd ov silahı aşkarlanaraq rayon polis şöbəsinə gətirilmişdir. Şöbədə həmin şəxslər barəsində inzibati xətalar məcəlləsinin 590.2-ci maddəsi ilə sənədləşmə aparılaraq Masallı rayon məhkəməsinə göndərilmişdir. Qeyd edək ki, Masallı rayon polis şöbəsi tərəfindən Cənubun səsi az açıqlamasında bildirmişlər ki, belə reydlər rayon polis şöbəsi tərəfindən mütəmadi olaraq keçirilir. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən ictimai təhlükəsizliyin təmin etmək üçün gücləndirilmiş iş rejimində çalışırlar. Faktla bağlı araşdırma aparılır. Cənubun səsi az mərhəmət Lələyev Masallı.